Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Açıq söz proqramında yenə də sizindik. Son günlər ölkə mətbuatına sızan bəzi məlumatlara görə, yaxın gələcəkdə ölkənin ali qanunvericilik orqanı olan Milli Məclisdə yeni bir qanun layihəsi müzakirəyə çıxarılacaq. Söhbət Azərbaycan Respublikasının vilayətlərə bölgüsü üzrə yeni ərazi inzibati vahidlərinin yaradılmasından gedir. Və sızan məlumata görə 13 vilayət bölgüsündən söhbət gedir və Bakı və Naxçıvan daxil olmaqla 15 vilayət əsasında Azərbaycan Respublikasında vilayət bölgüsü sistemi, ərazi inzibati bölgü həyata keçirilməlidir. Bu məlumat mətbuatda sızandan dərhal sonra bu məsələyə ilk reaksiya verən və kifayət qədər də radikal reaksiya verən məhz Ümid Partiyası oldu və biz Ümid Partiyasından bu məsələ ilə bağlı bugünkü proqramımızda açıqlama istədik və bugünkü proqramımıza Ümid Partiyasının təbliğat və təşviqat məsələləri üzrə sədr mavini Tamila Qulamini dəvət etmişik. Tamila xanım, xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Siz də sağ olun gəldiyiniz üçün. Tamila xanım, mövzu aydındır. Yəni, bu məsələ haradan ortaya çıxdı? Vilayətlərə bölgü məsələsi bir rəsmi şəkildə öz əksini tapmıyor, yəni məlumat kimi öz əksini tapmıyor. Amma təbii ki, məlumatlar media səviyyəsində olub və sizin də son günlər səhv etmirəmsə Azərbaycanı vilayətlərə bölmək, parçalanmaq üçün, Azərbaycan parçalanmaq üçün ən yaxşı vasitədir adlı bir yazınız mətbuatda çap olunmuşdu. Kifayət qədər radikal yazıydı. İlk öncə bu vilayətlərə bölgü ilə bağlı Ümid Partiyasının mövqeyini siz təbii ki, ifadə eləmişsiniz. Bir daha sizin dilinizdən eşitmək istəyirik. Və sizcə vilayətlərə bölünmək üçün dövlətin və hazırki hakimiyyətin məqsədi nədən ibarətdir? Bu barədə istəyərdik ilkin olaraq sizin fikrinizi öyrənək. Bəli, bildiyimiz kimi Azərbaycanın vilayətlərə bölünməsi ilə bağlı məlumata əsasən iri şəhərlər daxil olmaqla, Bakı həm də Naxçıvan Muxtar Respublikası daxil olmaqla 15 ərazi bölgüsü yaradılmasına bağlı məlumat verilib, təklif irəli sürülüb və bildiyimiz kimi Azərbaycan Respublikasının ərazisi 70 rayon və şəhərlərə bölünməklə 1600 bələdiyyə bölüb, belə ki 78 şəhər bələdiyyəsi, 148 qəsəbə və 1386 kənd bələdiyyələrinə bölünüb. Yeganə rayonlar, bölgələr nəzərdə tutarsaq, Naxçıvan Muxtar Respublikası istisna olmaqla heç bir bölgənin özəl idarə etməsi yoxdur. Biz məlumatı əsasən, mənbənin dediklərinə əsasən burada qeydlər etmişəm. Vilayətlərin yaradılmasında bir məqsəd də mərkəzi hakimiyyətin yükünün azaldılması, regional, məsələn, idarəçilərin funksiyalarını artırmaq və dövlət xərclərinin optimallaşdırılmasıdır. Əslində, bunun mərkəzi hakimiyyətinin yükünün azaldılması biraz mübahisələndirici məsələdir. Çünki İqtisadi cəhətdən birincisi bu rentabilli deyil. Ona görə ki, bölgələrin hər birinin özünə məxsus iqtisadi strukturlar, iqtisadi cəhətdən, yəni bir-birindən təsərrüfat fərqləri var. Ona görə də hər rayonların özünə məxsusluğu olur. Bəli, təsərrüfat fərqləri olduğuna görə də bu, yəni rentabilli olmayacağına görə doğru deyil. Əslində, bu ilk növbədə həm də bayaq sizin qeyd etdiyiniz kimi Azərbaycan bölmək üçün ən yaxşı vasitədir. Buna bu Dağlıq Qarabağ məsələsində də muxtar vilayət etməklə, məsələn, bunun sübutunu gətirmək olar. Yəni, mən bu məsələyə qayıtmaq istəyirdim ki, məsələn, sizin məntiqinizdən yola çıxaraq belə dəyərləndirmə apara bilərik ki, məsələn, Dağlıq Qarabağ muxtar vilayəti verilməsi sonradan onla orada ayrılma separatçı meyilləri gücləndirdi. Ona daha sonra... Əlbəttə, ona qayıdarıq. Əsas bu məsələnin də məqsədləri sadalayın zəhmət olmaz. Deməli, əslində biz siz ölkənin idarə edilməsində, bölgələrin idarə edilməsində daha məqsəd yönlü olar ki, iş icra edici orqanlar vasitəsilən deyil, seçki orqanlar vasitəsilən həyata keçirilməlidir. Çünki əslində biz buna misal olaraq deyə bilərəm ki, bələdiyyələrin səlahiyyətlərinin, statuslarının artırılması daha məqsədə uyğun olar. Bələdiyyələrin səlahiyyətləri əslində öz yerindədir. Mən belib götürərsək, qanuna əsasən normal şəkildədir. Sadəcə olaraq onun həyata keçirilməsi icra hakimiyyətlərinin... Yəni siz bir bələdiyyə üzvü kimi, yəni hal-hazırda siz bir nəqədi bələdiyyəsinin üzvüsünüz, hal-hazırda vilayətlərə bölgü məsələsindən, yəni yeni ərazi inzibati vahidlərinin müəyyənləşdirilməsindənsə,
orada olan qanunverici və icra edici orqanların səlahiyyətlərinin, özəlliklə qanunverici orqan sayı, bələdiyyə hər halda əvvəllər şəhər sovetləri var idi, daha sonra bələdiyyələr. Biraz funksiyaları fərq edəsə də, sonucda hər rayonun, hər şəhərin müvafiq olaraq bələdiyyəsi var. Yəni, daha doğrusu şəhərlərin bələdiyyəsi var. Rayonlarda da kənd orqanları. Siz onların fəaliyyətlərinin bir bələdiyyə üzvü olaraq artırılması, nə kimi artırılması nəzərdə tutursunuz? Əslində, biz siz bunun artırılmasına misal olaraq kommunal təsərrüfat birliklərinin o cümlədən mənzil istismar sahələrinin bölüşdürülməsini, təklifi, necə bölüşdürülməsi təklifini irəli sürmək lazımdır Milli Məclisdə. Bu təkliflər paketindən bələdiyyələrin statuslarının artırılması həm də ona görə lazımdır ki, nəticə itibarilə seçkili orqandır və seçkili orqanlar yerli özünü idarə etmə orqanlarında xalqlar, insanlar daha tez, məsələn, kimə müraciət edəcək problemlərinin, kimə müraciət edəcəklərlə bağlı daha rahat şəkildə olacaq. Çünki bizsiz xalq bu tipli məsələlərdə həm də ödədiyi pulların müqabilində cavabdeh strukturları daha yaxından tanıyacaq. Çünki özü seçib və problemlərini də birbaşa öz seçdikləri strukturlardan soruşmaq olar. Bildiyiniz kimi, bələdiyyələr xalq tərəfindən seçilir, ancaq bələdiyyə sədrləri isə üzvlər tərəfindən seçilir, bələdiyyə üzvləri tərəfindən seçilir və buna görə də təklif edərdik ki, hətta bələdiyyə sədrinin seçilməsi belə xalq tərəfindən bayaq qeyd etdiyim yəni birbaşa da birbaşa seçilsin bələdiyyələr bəli. Və bayaq sizin də qeyd etdiyiniz kimi ölkənin vilayətləşəcəyi təqdirdə bu separatizmin bazası üçün zəmin yaradacaq. Siz yazınızda da qeyd edəmsiniz ki, ölkə monoetnik olmadığı üçün regionlara bölünmə bəzi separatizm meyllərinə yol aça bilər. Məsələn, dəqiq belə deyək, əgər korrekt yanaşsa bu məsələyə, ölkənin cənubunda yaşayan etniklər var, şimalında yaşayan etniklər var. Bunları mı siz nəzərdə tutursunuz? Bəli, təbii. Azərbaycanı çünki vilayətlərə bölərək idarə etmək suverenlik üçün təhdiddir. Necə ki, etnik milli separatizm baza yaratmaqla yanaşı Dağlıq Qarabağında növbəti statusuna ciddi təsir göstərə bilər. Bildiyiniz kimi, Azərbaycan Respublikası unitar dövlətdir. Azərbaycan Respublikasının Konstitusiyasının 9-cu, 7-ci maddəsinin 1-ci hissəsində qeyd olunduğu kimi unitardır. Unitar Respublikadır. Bu vilayətləşmək əslində federativ dövlətlərə daha uyğun gəlir. Bu, faktiki olaraq, əgər vilayətləşəcəksə, bu, Azərbaycan Respublikasının unitarlıq prinsipi itir burada. Ona görə də qeyd edim yəni, ki... Yəni, əslində, bu unitarlıq prinsipi nənsə unitarlıq mahiyyətinə hər hansı bir yəni, gələcək zərbələrə yol aça bilər. Təbii. Mən belə başa düşdüm sizin fikrinizdən. Və bunu tarix də sübut edib, yəni biz 93-cü ilin avqust ayında bunu yaşamışıq, ölkənin şimalında, Sadvaq hərəkatında bunu yaşamışıq. Amma burada bir məsələ var ki, tutaq ki, cənub regionunda yaşayanların əksəriyyəti etnik azlıqlar deyil və etnik azlıqların olması da bu Azərbaycanın əslində gözəlliyidir, bir özəlliyidir əslində. Amma zaman-zaman orada Türk mənşəli, yəni Azərbaycan türkləri olanlar və Azərbaycanlı olan digər talış bacı və qardaşlarımız da var. Yəni bu, hər halda bugünkü günümüzlə aktual səslənmir. Yəni yanaşmanız budur. Amma çox maraqlıdır ki, bu fikrin oponentləri, yəni sizin fikrin oponentləri, eyni zamanda hakimiyyət daxilində vilayətləşməni, yəni vilayət bölgüsünün irəli sürənlərin, yəni bu ideyanın müəlliflərinin düşüncəsinə görə, 15 ərazi idarə etmə bölgüsü, indiki 70 ərazi idarə etmə bölgüsünə nisbətən həm iqtisadi cəhətdən sərfəli olacaq, həm də idarə etmə baxımından daha hərəkətli, dinamik və eyni zamanda bəlkə də siz bayaqları təkrar edirsiniz, rentabilli və effektiv ola bilər. Mən panelistlərin fikirlərindən sizdən cavab eşitmək istəyirəm. Yəni rentabilli olmayacaq, çünki axı təsərrüfat fərqləri var. Yəni rayonlar arasında təsərrüfat fərqləri olduğuna görə həm də bir icra yəni təsərrüfat baxımından rentabilli olmaya bilər. Amma idarə etmə baxımından sizcə effektiv. Hakimiyyət belə düşünür ki, effektiv ola bilər. Ancaq yəni bir bölgənin, bir dairənin idarə edilməsinin çətin olduğu bir dönəmdə bir neçə bölgənin birləşdirilib idarə edilməsinin nə dərəcədə hakimiyyətin yükünü azalda bilər?
Yəni sadəcə olaraq həm də bu ona görə, yəni biz doğru saymırıq ki, ölkəmizin 100% işğal altında olduğu, ərazimizin bütöv olmadığı, işğala məruz qaldığı bir dönəmdə bu cür təklifin olması nə dərəcədə doğrudur? Çünki biz siz vilayətləşmə ən çox da Cənubi Qafqazda öz hegemonluğunu saxlayan Rusiyanın əlinə fürsət düşmüş kimi olacaq. Yəni bizim etniklərlə heç bir problemimiz yoxdur ölkəmizdə. Sadəcə olaraq bizsizmi Rusiyanın məhz Rusiya onsuz da Azərbaycanın hər zaman daxili işlərinə qarışıb. Bu dəfə də daxili işlərinə qarışmayacağı kimi bir lüksümüz yoxdur. Necə ki, çünki Rusiyanın axı nəinki regionda, həmçinin birisi ki, Azərbaycanda parçalar və hökm sür kimi bir siyasət yürütməkdə maraqlıdır. Və vilayətlər yaradılsa növbəti mərhələ üçün həm də məclislər də yaradılmaq. Yəni mən belə başa düşdüm ki, Tamilə xanım, vilayətlərin yaradılması sabah Azərbaycanda hər hansı bir milli zəmində bu separatçı hərəkətlərin körüklənməsi üçün bir mümbit şərait yaradacaq. Mümbit şərait yaradacaq və bu Rusiya da bundan istifadə edəcək. Siz məclislərdən dediniz, yəni yerli məclislərdən. Biz vilayətlərin yaradılması təqdirində növbəti mərhələ məclislərin yaradılması olacaq və o məclislər zamanı kim bizə garantiya verə bilər ki, vilayətlərin idarə edilməsində ümumiyyətlə hökumətin nəzarəti çox heç də asan yolla başa gəlməyəcək. Çünki o qədər separatçı qüvvələr var ki, Rusiyanın kölgəsi altında yaşayır. Yəni bu qüvvələrindən məsələn Azərbaycandakı etniklərin güya hüquq müdafiəçisi kimi özlərini göstərənlər var ki, biz nə bilə bilərik ki, həmin o etnik konkret sifariş yerinə yetirən qruplar yenidən aktivləşməyəcək. Aydındır. Sizin yazınızda bəzi rayonların amma birləşdirilməsindən işarə oldu. Məsələn, Lerik Yardımlı, Xızı Dəvəçi kimi rayonların birləşdirilməsi. Bəli, Hacı Qavul, Şirvan. Çünki onların birləşdirilməsi hardasa məqsədə uyğun ola bilər ona görə ki, əhalilərin sayı azdır, rayonlarının sayı azdır. Yəni istisna olaraq bunu qeyd etmək olar ki, vilayətlərə bölünməyi normal ola bilər. Yəni vilayətlərə bölünmənin belə antitezi olaraq, yəni biraz da o məsələyə alternativ bir fikir olaraq siz deyirsiniz ki, biz vilayətə bölünmənin müqabilində ona alternativ olaraq bəzi rayonların, bəzi həm təsərrüfat baxımından özlərini doğrultmayan, yəni bayaq qeyd etdiniz ki, rentabel olmayan kənd rayonlarının özəlliklə birləşməsinin tərəfdarısınız. Yəni bunları da sadaladınız. Amma bir şey də qeyd edeyim ki, onu unutdum. Bayaq bələdiyyələr zamanı qeyd etdiyimdə bildiyimiz kimi məcburi köçkünlərimiz var. Məcburi köçkünlərimizin bələdiyyə seçkilərində, yerli özünü idarə etmə orqanlarında nə seçmə hüququ var, nə seçilmə hüququ var. Həm də bu işğal altından olan torpaqlarımızda məcburi köçkünlərimiz hamısı yəni müxtəlif bölgələrə yerləşdirilib. Yəni bu zəmində, bu durumda olan bir ölkədə, yəni məcburi köçkünlərimizin olduğu bir dönəm, bir dövrdə, yəni hələ müxtəlif bölgələrə əgər ayrılıbsa bu köçkünlərimiz, bu zaman yəni vilayətlərə bölünmək də yenə bir tərəfdən yəni sorun yaşada bilər. Çünki hələ həmin bu köçkünlərimizin nə seçmək hüququ var, nə seçilmək hüququ var, öz fikirlərini ifadə edə bilmirlər. Ona görə də biraz nə kimi başa düşmədi ki, nə seçmək, nə seçilmək hüququ niyə yoxdur? Ümumiyyətlə Azərbaycanda belə məcburi köçkünlərin seçib seçilmək hüququ yoxdur və bununla əlaqədar olaraq Ümid Partiyası təklifini də vermişdi. Hətta Milli Məclisdə də layihələrini irəli sürmüşdü ki, yəni belə bir təklif irəli sürmüşdü ki, məcburi köçkünlərin seçmək və seçilmək hüququ olmalıdır. Ancaq bu yoxdur, təəssüflər olsun ki, Azərbaycanda hələ ki. Bələdiyyədə bələdiyyə seçkilərində iştirak edə bilmirlər onlar. Yəni konkret olaraq həmin bələdiyyə subyektləri olmadığına görə, yəni konkret yəni işğal altında olduqlarına görə digər bölgələrdə bölünmələrinə baxmayaraq, yəni yerləşdirilmələrinə baxmayaraq, yenə də yaşadıkları bölgədə səsini yəni söhbət yoxdur. Yalnız bələdiyyə seçkilərindən gəlir. Çünki parlament və prezident seçkilərində seçilmək problemi yoxdur hər ancaq halda. Ancaq daha çox yerli özünü idarə etmə orqanlarında həmin insanların da səs vermə hüququ olmalıdır, məntiqi cəhətdən. Əlbəttə, bəli. O isə hələ də öz həllini tapmayıb. Yəni sizin bir partiya olaraq da bir partiyanın bununla bağlı olan yetkili şəxsi olaraq da düşüncəniz budur ki, öncə bu problemlərin həllini arxada qoymaq lazımdır. Ondan sonra? Təbii ki, yəni bizim problemlərimiz kifayət qədərdir. Bugün də təsadüfən noyabr ayının biridir və ötən parlament seçkilərindən artıq bu gün bir il keçir və yəqin ki, bu ölkədə hər kəs üçün bir demokratik seçki artıq ilğım olaraq qalmaqdadır, dilək olaraq qalmaqdadır. Siz də keçən il seçkilərə namizəd olmuşdunuz, namizədliyiniz ləğv olmuşdu. Mən özüm şəxsən də namizədliyimi vermişdim. Mən istəyərdim ki, verilişimizin sonunda
partiyanın gələcək fəaliyyəti haqqında sizə eşidək. Partiya artıq bugün parlament seçkilərindən bir il keçdi. Seçkidən seçkiyə partiyaların daha çox aktivləşməsindən şahid oluruq. Referendumda Ümid Partiyası baykot taktikasını seçdi. Gələcək ən perspektivdə olan seçki prezident seçkiləridir. Əgər konstitusiya referendumundan sonra hər hansı bir dəyişiklik olmasa seçki ilə bağlı, 2018-ci ildə prezident seçkiləri gözlənilir qarşıda. Bununla bağlı yəqin ki, indi nəyisə soruşmaq tez olardı, amma partiyanın siyasi meydandakı fəaliyyət haqqında bir neçə kəlmə verilişimizin sonunda bizim izləyicilərə deyərdiniz. Bundan öncə bir məsələni də qeyd edim, onu unutdum qeyd etməyi. Naxçıvan Muxtar Respublikasına bağlı bizə məsələn misal gətirə bilərlər ki, bəs Naxçıvan Muxtar Respublikası da ayrıca bir vilayət kimi fəaliyyət göstərir. Bunu qeyd etmək istərdim ki, Naxçıvan Muxtar Respublikasının quru sərhədləri Azərbaycanla quru sərhədləri. Anklavda da təbii ki, Naxçıvanın mövqeyi fərqlidir. Bəli, quru sərhədləri olmadığına görə bugün bu idarə etmək baxımından daha asandır. Ancaq gələcəkdə quru sərhədlərinin açılacağı təqdirdə Azərbaycan Respublikasının konstitusiyasının təbii ki, təklif edəcək ki, yəni Naxçıvan Muxtar Respublikasının statusunu dəyişdirməsindən bağlı təklifimizi yenə deyirəm. Yəni bu Ümid Partiyasının mövqeyi, bəli, həm də sizin mövqeyiniz. Ümumiyyətlə doğru olan yanaşmadır. Yəni burada bir məsələ var Tamila xanım. Naxçıvan şimaldan Ermənistan sərhədləri indi qədim Azərbaycan torpaqlarıdır, Zəngəzurdur, Göyçədir. Amma hüquqi olaraq həmin ərazi bu gün Ermənistan ərazisidir və Azərbaycan hər hansı bir quru sərhədinə malik deyil, çox təəssüflər olsun ki. Və bunun da təbii ki, vaxtı ilə siyasi maraqlarla edilib, yəni biz qarşı müqabiləsini xatırlayırıq, sonra Naxçıvanın Azərbaycanın ayrı düşməsinin səbəblərini bilirik. Və belə bir şəraitdə Naxçıvanın statusunun qaldırılması üçün mütləq o torpaqlara da yəqin ki, biz iddialıyıq. Yəni. Bu da yəqin ki, bugün torpaqlarının 20% yəni işğal altında olan Azərbaycan üçün biraz bizim izləyicilərimiz də bizi bəlkə qeyri-ciddilikdə ittiham eləyə bilərlər. Amma hər halda böyük millətlər, böyük ideyalarla yaşayır və bizim də haqqımızdır o torpaqlara qayıtmaq. O torpaqlar əski Azərbaycan torpaqlarıdır. Yəni, o torpaqlarda yaşayan insanların əksəriyyəti, yəni ötən verilişlərimizdən birində Qərbi Azərbaycanın qayıdı İctimai Birliyinin sədri burada idi Rizvan bəy. Onun statistikasına görə 500 mindən artıq soydaşımız, onlardan 250-300 mini Azərbaycanda, qalanı isə müxtəlif ölkələrə səfərlənmiş durumdadır. O insanların torpaqlarıdır və Ermənistanın bugün monoetnik bir dövlət olması faktını biz dünyaya çatdırma yönündə müəyyən işlər görürük. Və bu iddialardan vazgeçməyə də haqqımız yoxdur. Təbii, Tamila xanım, verilişimizin sonuna gəlib çatdıq. Bir neçə kəlmə partiyayla bağlı, yəni partiyanın fəaliyyətləri ilə bağlı sizə eşidək. Bizim fəaliyyətimiz hər zaman ümumiyyətlə təşkilatlanma ilə bağlı olmalıdır. Gələcəkdə təbii ki, 2018-ci il prezident seçkilərinə hazırlaşırıq. Bugün partiyamıza gənclər axını daha çox özünü göstərir. Bizim siyasi mövqeyimiz odur ki, ümumiyyətlə Azərbaycanda keçirilən seçkilərin hamısında iştirak etməkdir. Çünki seçkilərdə iştirak edərkən insanlara daha yaxın olsa, insanla daha çox əlaqə saxlayırsa, bu da bir növ təbliğatdır. Partiya funksionerlərinin təbliğatdır. Ona görə də düşünürəm ki, seçkilərin özündə iştirak etmək lazımdır ki, ən azından hakimiyyətin çatmaq istədiyi məqsədini daha biraz ağırlaşdırasan. Yəni mübarizənin yalnız sivil seçkili yolunu tutursunuz. Sivil seçki yolundan olmalıdır. Biz insanları xərcləmək olmaz. Bayaqları nağ gəlib noyabrın 1-i demədim. Bəli. Yəni biz noyabrın 1-də təəssüflər olsun ki, tək qaldıq seçkilərdə. Təbii, amma biz unutmamalıyıq ki, böyük yəni siyasi nəhənglər, siyasət nəhəngləri uzun illər mübarizə aparıb hədəflərinə çatıblar. Təkcə Abraham Lincoln 14 dəfə namizəd olub, 14-cü dəfə qələbə qazanıb. Bunu da yəni bu yolda yəni sizləri də ruhdan düşməməyə səsləyirəm. Amma hər halda bugün 1 noyabrdır. Ona görə bu məsələlərə də toxunduq. 1 noyabrda bizim insanlarımızın demək olar ki, demokratiya ümidlərinə daha bir zərbə gəldi və ümid edirik ki, o 1 noyabrlar təkrarlanmasın. Biz də Azərbaycan olaraq, Azərbaycan insanı olaraq bu ölkədə demokratik, azad seçkilərin keçirilməsini istəyirik. Tamila xanım, sizə uğurlar diləyirik. Təşəkkür edirik. Çox sağ olun, dəvət. Bu maraqlı mövzu idi. Hər halda bu mövzu davam edəcək və fürsətdən istifadə edib izləyicilərimizin nəzərinə çatdırdıq ki, vilayətlərlə bağlı yeni ərazi inzibati
bölgüsü ilə bağlı hər hansı bir alternativ fikir olarsa, biz Kanal 13 olaraq onları fikirlərini əks etdirməyə hazırıq. Bir daha sizə təşəkkür edirik, əziz izləyicilər. Bugünkü verilişimizdə Açıq Söz proqramının bugünkü buraxılışının qonağı Ümid Partiyasının təbliğat və təşkilat məsələləri üzrə sədr müavini Tamila Qulam idi. Sağ olun, sağ ola qalın.